Hər biriniz yeni videomda salamlayıram dostlar. Bu günləri sizlərə yeni bir proyekt göstərəcəm. Bu proyektdən necə qazanc əldə etmək olur? Bu məsələlər barəsində biraz sizlərə məlumat verəcəm. Ümumiyyətlə proyektin necə işlədiyini sizlərə ətraflı bir şəkildə göstərəcəm. Videoya keçmədən əvvəl kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox təşəkkür edirəm. Videoya keçmədən əvvəl bir məqamda nəzərinizə çatdırım ki, bütün videolarımda olduğu kimi bu videomda da heç bir yatırım tövsiyəsi vermirəm. Sadəcə olaraq öz yatırım etdiyim proyektləri sizlərə ətraflı bir şəkildə göstərirəm dostlar. Yəni zaten bu sözdə hər videomda işlədirəm ki, yəni yatırım edən dostlarımız öz riskləri daxilində öz araşdırmalarını edərək yatırım edə bilərlər dostlar. Burada məsələ necədir? Yəni bu video barəsində daha əvvəldə sizlərə məlumat vermişdim bu proyekt barəsində. Burada istədiyimiz cür trade edə bilərik Bitcoin üzərindən, USDT üzərindən, Ethereum üzərindən, yəni Tron üzərindən biz buradan gördüyünüz kimi burada ətraflı bir şəkildə trade etmiş ola bilərik. Mənim bu proyektdə işlətdiyim sizlərə taktikanı göstərəcəm. Zaten buradan kalkulyator bölməsi üzərinə gəldikdə burada Bitcoin bölməsində 500 edirəm bu bölməni ətraflı bir şəkildə sizlərə göstərmək üçün. Və buradan gördüyünüz kimi nə qədər qazanc əldə edə bilərik bunları göstərəm. Tutaq ki, mən minimal şəkildə birinci başlayıram 0.492 dollardan və bunu artırıram. Əks təqdirdə trade zamanı müəyyən düşüşlər yaşansa, yəni aşağı düşmələr yaşansa, mən yenidən məbləği 0.492 ilə başlayacağam. Əgər doğru təxmin eləsəm, ikinci sistemə keçəcəm 1.23 dollardan. Onu da keçsəm 3 dollar, ondan sonra 7 dollar və bu şəkildə artırırıq dostlar. Əks təqdirdə bir dəfə bu uğursuz alındıqda yenidən başdan başlayacağım dostlar. Bunu ətraflı bir şəkildə sizlərə göstərəcəm. Bu siqnalları almaq üçün də bu Telegram kanalından istifadə edəcəyik dostlar. Buraya qatılırıq. Telegram kanalının linki də şərhlər bölməsində olacaq. Oradan daxil ola bilərsiniz dostlar. Yəni hal-hazırda buradan da gördüyünüz kimi bizlərə hər dəqiqə göstərilir. Gördüyünüz kimi hal-hazırda da biri gəldi. Dostlar buradan kalkulyator bölməsi üzərinə gəldikdə yenidən 500 təyin edirəm. Və gördüyünüz kimi 0.492 dollardan başlayacağım dostlar. Balansımızda 1000 dollarlıq bir balans var. Buradan Bitcoin'i seçirəm trade etmək üçün. Aşağı bölməni açıram. Yəni zaten balansımız burada görünür. Və burada hansını seçəcəyimizi biz həmin o Telegram kanalından baxacağıq. Əvvəlcə məbləği təyin edək. 0.492 təyin edirəm. Hal-hazırda bizə event açmağı bildirir. Biz buradan event bölməsinin üzərinə klikləyib trade bölməsinin üzərinə bir dəfə klikləyirik dostlar. Və biz artıq yatırımımızı etmiş olduq. Zaten my order bölməsində də hal-hazırda aktiv olan belə desək gözləmədədir görürük trade'imiz. Gördüyünüz kimi ümumi qazanclar falan buradan ətraflı bir şəkildə görürük. Və bir məqamda qeyd edim ki, 1 dəqiqəlik belə desək proqramda edirik biz bunu. Bu periodlar edək. Hal-hazırda əgər biz bunu qazanc əldə etsək, buradan da gördüyünüz kimi və bizim balansımız hal-hazırda artdı. Buradan da my order bölməsinin üzərinə gəlsək, görürük bizim profitimizi. Buradan da geri gəlirəm. Yenidən bizə yeni bir bölmə paylaşıcıdır, big bölməsi. Kalkulyator bölməsinin üzərinə daxil olduqda 500'ü təyin etdikdə biz burada görürük ki 1.23 dollardır ikinci bizim etməli olduğumuz yatırım və ikinci dəfə 1.23 dollar biz buradan təyin edirik. Qeyd etdikdən sonra gözləyirik növbəti bizim belə desək verilən siqnalı. Görək həqiqətən də biz hansını seçəcəyik və gördüyünüz ki small gəldi. Small bölməsində etdik. Əgər biz bunu belə desək, uğursuz alınsa bu pozisiya yenidən 0.492 ilə başlayacaq. Hansı ki bu şəkildə artım etmək mümkün dostlar. Yəni mənim tapdığım bir taktikadır. Hal-hazırda da yəni bunun vasitəsilə də artırmaq mümkün dostlar. Zaten mənim buradakı profitlərimi və ziyanlarımı görmüş olursunuz dostlar. Əlbəttə ki qazancım ziyandan artıq dostlar. Buradan da zaten görürük. Hal-hazırda bizim
Beləliklə tradeimiz gözlənilir. Görək həqiqətən də biz qazanc əldə edəcəyik, yoxsa əməliyyat uğursuz olacaq. Və bu əməliyyat gördüyünüz kimi profit oldu yenidən 2.38 dollar və artıq bizim balansımız 1002 dollar oldu. Yəni bu şəkildə biz bu kalkulyator bölmələrdə istifadə edərək məbləği artırırıq. Növbəti belə desək, məbləğ 3 dollardır. Həmin o 3 dollardan da əlavə yatırımlar edərək balansımızı artırırıq. Əks təqdirdə yenidən başdan başlayırıq 0.492 dollarla. Bu hesablanmış bir proyektdir. Yəni hər dəfə ödəniş yəni qazanc əldə edirik ki, əlbəttə ki, xeyli müəyyən bir risk var. Bu riski də göz önünə almaq istəyən dostlarımız öz riskləri daxilində öz araşdırmalarını edərək yatırım edə bilərlər. Buna görə top-up bölməsinin üzərinə klikləyib minimal şəkildə 10 dollar depozit edə bilərsiniz. TRC20 USDT adresi üzərindən. Tutaq ki, buradan 100 dollar təyin edirəm. Top-up bölməsinin üzərinə klikləyirəm və bizlərə verilən TRC20 USDT adresinə göndərdikdən sonra screenshotu buraya yükləyirik və 5-10 dəqiqə ərzində balansınıza ödənişiniz gəlmiş olur dostlar. Və buradan da withdraw bölməsinin üzərinə bir dəfə klikləyərək biz buradan ödənişimizi almış oluruq dostlar. Əlbəttə ki, burada əvvəlcə e-maili təsdiqləmək lazımdır. TRC20 USDT adresimizi əlavə edib dostlar. Eyni zamanda burada invest bölməsi var. Hansı ki, siz dostlarınızı da dəvət edərək əlavə olaraqdan qazanc əldə edə bilərsiniz dostlar. Yəni bu şəkildə də qazanc əldə etmək mümkündür. Proyektin link şərhlər bölməsində olacaq. Telegram kanalının link şərhlər bölməsində olacaq. Oradan daxil ola bilərsiniz dostlar. Videomuz bu qədər idi. Kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox təşəkkür edirəm. Bu cədvəl isə həmin take profit ilə getdiyimizdə bizim əlavə olan qazanclarımız, yəni sonunda bizim qazana biləcəyimiz ümumi məbləğdir dostlar. Yəni proyektimiz bu qədər idi. Kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox təşəkkür edirəm. Sağ olun, salamat qalın.